Məktəblərin bağlanması infeksiyanın yayılmasının qarşısının alınması yollarından biridir. Əsas məqsəd odur ki, insanlar bir-biri ilə az təmasda olsunlar. Bu sözləri trendə Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Musa Quliyev deyib. O qeyd edib ki, koronavirusun yeni ştammına artıq uşaqlar da yoluxur. Uşaqlar daşıyıcı olmaqla evdəkiləri də yoluxdura bilərlər. Uşaqlar məktəblərdə bir-biri ilə sıx təmasda olurlar və çox zaman onlara nəzarət etmək çətin olur. Bu mənada məktəblərin distant təhsilə keçməsi daha məqsədə uyğundur. Təbii ki, operativ qərargah hər şeyin monitoringini aparır və yoluxma daha da çoxalarsa, yaxın günlərdə məhdudlaşdırıcı tədbirlər görüləcək. Buna görə də bir daha vətəndaşlarımızı tam məsuliyyətli olmağa və karantin qaydalarına hamılıqla əməl etməyə çağırıram.